Hər kəsə salam, Trigunta Septem kanalına baxırsınız və Ragnarok seriyasına davam edirik. Biz keçən bölümdə deyəsən yay harda nə vaxt idi bilmirəm. Bu möhtəşəm Durpniri götürdük və mən hardasa artıq bir 3 gündür ki bu oyunu oynamıram. Prosta qabağa bölümlər çəkmişdim. Yəni depoda bölümlər var idi, baş qarışıq idi və indi davam edirəm. Xatırladım ki oyun seriyasının sponsoru əlbəttə ki dəyişməz olaraq Kral Games qalır. Kral Games PlayStation oyunlarını artıq disklə almağa ehtiyac yoxdur. Yazırsınız kralgames.az. Çox sərfəli şəkildə alırsınız oyununuzu və oynayırsınız istədiyiniz kimi. İstəyirsiniz onlayn, istəyirsiniz offlayn. Necə deyirlər, hər bir yol var. Deməli bu möhtəşəm nizəni Spartalı şeyinə baxın, bu Spartalı işarəsinə baxın. İşarə dediyim bu yaylıq qırmızı tanrı qanından oluşturulmuş türklər demiş. Deməli, bizim hazırki missiyamız deyir ki, Sindrinin evinə dön, hazır olanda. Amma təbii ki, Septim indi həmişə hazırdır. Sadəcə olaraq Septim biraz özünün istoriyalar çıxarmaq istəyir. İstoriya dediyimiz nəyi nəzərdə tuturuq? Yan görəvlərdən keçmək istəyirəm biraz. Deyəm, bu nədir belə? Düyməni basa tuta sürdürə düşən maksı birimiz rax sapla. Bax, bax, sapla, sapla. Deməli, bir dənə bunlara keçək. Bu nədir? Freyx'da bir runik oka. Oh, bilsiz nə zor şeydir bu. Bu nədir? Kratos bir düşmana. Bu da zor temadır. Bu nədir? Mühür okları ilə bunu götürək. Bahalı olanları birinci götürək. Bu nədir? Freyan sarmaşaqları zayıf düşmanları yakalayıb savaş alanı boyunca fırlata bilər. Qəşə söhbətlərdir, amma bu yetənək lazımdır. Bu yetənəkdən sonra da bu lazımdır. Haradasa 2000, burada da yəqin bir 2000 olacaq. Nədən olduğu sonik patlamalar. Nəysə, deməli mən istəyirəm ki, Sindrinin evinə getməmişdən əvvəl birinci gedək biraz babunlar eləyək. Məsələn, isyan ruhu. Cücələr isyan eləyir. Dağları yaran, bir də ki, fısıldayan lefa verəcək bizə. Ən əsasda Kratosa 3000 TP verəcək. TP isə bizə çox lazımdır. Çünki mən boş-boş şeylərə işlətdim. İndi isə Durpniri gücləndirməyə tema yoxdur. Çəkicimi bulduq mu? Sənin çəkicin... düş aşağı. Getdik Kratos. Bu oyuna türklər demiş bayılıyorum. Çox möhtəşəm oyda. Nə zor zirehim var. Mən indi fikir verdim. 3 gün keçib. 3 gün. Unutmuşam zirehi. Çox kayfdır. Çox kayfdır amma mənə bu yaxınlarda məlumat gəldi ki, oyunda gizli bir zireh var. Hansı ki, bu bölümdə olmasa növbəti bölümlərin birində süjet xəttinə davam eləməmişdən əvvəl gedib çatacaq başım. Tapacaq. Onu tapmaq üçün sizə bir spoiler verim. Bizə xüsusi bir rölik lazımdır. Rölikü götürəndən sonra yadınızdadır diblər tapmışdım. Alheim'də 2 dənə. Gözlüyün hardaydı o xəritədə. Buralarda deyəsən bir dənəsi olmalıdır. Bu nədir? Bu heç, bu cinnətkardır. Bunların anasını ağlatmaq lazımdır. Bunlar da yavaş-yavaş anasını ağladırıq. İqdrazil yarığı da var. Hər dəfə bu sözü qorxuram səhv deməyə ki, çaşıb söyüş söyərəm. Bu nədir? Buradan ilk dəfə yaradılan şey, ilk dəfə bura gələndə ora gəlmişdik. Nəysə, o divlər var idi cücələrin tutduğu. 2 dənəsi buradadır. Deyəm, bir dənəsi Midgard'daydı deyəsən. Yox, bir dənəsini öldürdük biz onsuz da Midgard'da. Bir dənəsi Midgard'da buralarda olmalı idi səhv eləmirəmsə. Səhv eləmirəmsə, karakol görsünüz. Muspelheim'də bilmirəm var ya yox. Alfheim'də bir dənəsi olmalıdır. Buralarda hardasa. Bu nədir? Cinnətkar məzarı. Uyda, 2 dənəsi də buradadır hələ. 1-2 cinnətkarları öldürmək lazımdır. Deməli, bir dənəsi buralarda olmalıdır haradasa, bax buralarda. Yadınıza tapdım, dedim ki, xatırladım buraları. Bax buralarda haradasa, ya buradır, ya buradır. Nəsə, buralarda bir yerdir, yox, burada heykəldir. Burada zatda. 2 dənəsi də yan-yana, bax buradaydı. Buradaydı mı, yoxsa haradaydı mı? Buralardaydı nəsə, demişdim ki, xatırlayın. Taparıq onları. Taparıq, gedib anasını ağladaraq. Yox, birinci onları oyadaraq, sonra anasını ağladaraq. Amma rölikin özünü tapmalıyıq. Rölikin özünü, düzünü desəm, baxmamışam harada tapmaq lazımdır. Amma təxmini olaraq bilirəm ki, Midgard'dadır. Yəni, təxmini dediyim odur ki, bilirəm Midgard'dadır, bilirəm hansı dünyadadır, amma bilmirəm haradadır. Yəqin ki, biz indiyə nə qədər tapmamışıqsa, o Durpnirlə, yəni Durpnirsiz əl çatmaz olan yerlərə aiddir. Yəqin ki, o rolik oralardadır. Qüvvət artdı, qəşək öpürəm. Yadınızdadır, biz oynayan vaxtı Durpnir... İndi bilirik, Durpnirlə ki, divarı qırmaq olur. Əvvəl bilmirdik. Bağlı divarlar var idi. Divarları yəqin qırandan sonra roliki tapacaq. Çox maraqlı, yəni... Oh, bu nədir?
Vura bilirsən bunu? Yox, vura bilmirsən hələ ki. Gözləyirəm, sahil burada hardadır və mən hara gedirəm? Yan görevlər yəqin ki, tətök qədər olacaq burada, hə? Bu heç, buranı bildim. Yəni, mən elə gəl... A, qızıl var orada, deyən hara getməliyəm bəs? Burada, deyən, burada olmuşam mən. Olmuşam, görünmür. Bir dənə gözlüyün görək. Bura nədir bab şey? Balaca domik ev. Ah, bir dənə saxlı orada yarıq var. Elə? Ya portaldı o? Ah, yox, portaldı, bizim gəldiyimiz portal. Bu şey kişinin evi deyil. Bağlıdır. Dürlin kapıları kilitləməyə başlamış. Haqsız deyildir. Kerçi adamın vaxtı buradan çox tavernada keçir. Deyən, yaxşı bildim. Qısaca bizə deyir ki, qırılın buradan. Bura deyil sizin yolunuz. Deyən, bura da deyil, hə? Onda sol, hə? Afisio, başa düşdüm. Bu oyun möhtəşəmdir, qısa və konkret. Bu oyunu oynamaqdan doya bilmirəm. Fiziki olaraq burası da yoruluram, amma mənəvi heç yorulmuram. Yəni, fikirləşin ki, mənim setupım kravat formatında olsaydı və mən uzanıb oynaya bilsəydim, yəni kravatımdan tərpənməzdim, elə orada pox kimi yapışıq qalardım. O dərəcə yəni oyun maraqlıdır və oyunu atmaq istəmirəm. Şəhərə mi dönürük? Yox, az nə şəhər. Bura haradır ki? Ha, şəhərə gedən yoldur bura. Ha, mən dənizdən qayıtmalıyam, gözlüyün. Bilirəm, beyninizi xarab elədim test-tez menyunu açmaqla, no, düzgün koordinasiya olmaq üçün məcburam mən eləməyəm. Burada balıq var idi. Balığın axırı nə oldu? Bu dünyadaydı da balıq elə. Bax burada, aa, buradaymış elə. Heç ara getməyib görünürük kimi. Nimirə demişik də, demişdi ki, amıq, gedəsi deyil bu. Bu tərəfdən, aa, vəsə. Aa, madən platformaları kapandığı üçün ortam fərahlanmış kimi. Gibidimi deyil, elədir. Hə, düz deyirsən. Sağ ol, qardaşım. Söhbəti tutduz. Biz buranı təmizlədik madənlərdən. Ətraf sakitdir. Fikir verin, yaxşılaşdı. Dülün dediyi heykəl qalibət çəkiz buralarda. Uy da nə zor heykəldir. Əcdaha heykəli. Demək ki, əcdaha dirilimində biz... A, yox, denən, dalaşmaq istəyirəm. O əcdaha bir heykələ görə fazla canlı görünür. A, dedim də, bundan dalaşacaq. Bu nə dala? Bu nə dala? Bu nasıl bir yaratıq böylə? Ölü. Qısa və konkret. Deyən, atamdan sual soruşanda, yəni söz soruşanda. Qısa və konkret. Fikir verin, bu nə yaratıq dəqiqə, buna bax. Balığı oxşuyur, amma balıq deyil, nəsə belə. Özü nə boydadır, blə, fikirək ki, vaxtı ilə bu dünyada belə bir şey var. Buna bax. Əcdahadır mı, nədir mi, bilmək olmur. Mən elə gəl ki, bundan dalaşacaq, başqa yol yoxdur. Aha, bunu qohumlarla dalaşırıq. Ha, getdi. Hara getdi amıq? Ala, aya, aya, aya. Döşə, məzahir, döşə. Yox, məzahir yox. Freya indi qəribə at tapmaq istəmirəm. Biabır eləməyim də onu. Arxanda deyir, ehtiyatlı ol. İstəyirəm, biraz dürknürlə dalaşım. Baxmayın da, indi söhbətə görə bununla döyməliyi şeyi. Nədir onun adı? Zibilin adı nədir gədəni? Oğlunu öldürmək istəyən bizim. Azman kimdir ala? Bu yə, qusan pox. Qusan pox. Ad tapdım, bə. Gözdə. Bir dəndə belə. Partlat hamısını, qəşək. Bunda vur. Vəsəl cırıldı ortadan. 1, 2, 3, 4, 5. Partlat. Partlat. Aha, hamısı növbə ilə partləri. Gözü göm, onda ona çırpa biləcəm. Çırptım da. Başqa gö... Ala. Al, təsərrüfatından bir dənə. Ay, səni uğraş. Ay, səni uğraş. Hə, xiyarın adı nədir? Hələ də yadıma salamıram. Bizim oğlu öldürmək istəyən şeyin adı nədir? Heimdall, hə. Cındır Heimdall. Of, alnının ortasından gördünüz nətə dəyir. Diyan, belə şey olmamalıydı. Belə şey olmamalıydı, 3 gün oynamamağın şeydi hamısı. Hansı da nubuydu onun. Bir də fikirləş ki, 3 gün oynamırsan, lap nubun kubu olursan da, yəni. Oynamadığın günün qədər olursan da, dərəcəsi qədər. Septemlə riyaziyyat dərsləri, bar partlat bunu.
Burası bu mən... Aa, başa düşdüm. Döyüşən vaxt eləmək lazım idi. Mən təbii ki gecikdim həmişəki kimi. Bununla nətər dalaşırıq? Amıq. Yox, dirilmirsən. Çox canlı görünür də, məncə də canlıdır. Diril amıq. Yox, dirilmir. Yəqin bundan necəsə bir yolu var dirilməyin, ha? Yoxsa bir dalaşmağın da dursun. Bunun ağdı görürəm ki, burada bu var. Nə üçündür bu? Bu bizə nə verir? Aha, başa düşdüm. Bir dənəsi o, bir dənəsi də buralarda olmalı, ha? O, nə zor heykəldir. Başdakı. Diyan, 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 diyan. Temanı tutdum. Bir dənə bura vur. Yo, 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 yo. Düz eləmədim Freya. Düzə yerə atmadım. Bunu belə eləyirsən. Aaa, bunun arxasında şey var. Buna baxın. Bu mənəti gözlə, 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 gözlə. Həll eləyəcəm. Aa, cürpnirlə, cürpnirlə elə. Vso, 3-də 1 möhür. Bu şeydir, bizə super sandıq söhbəti. Hmm, başa düşdüm. Bir onda bunun arxasındadır, gördüm. Bax, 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 uğraşdığa bax. Burası burada belə bir sual yaranır. Tutaq ki, bunu lap elədik. Bunu lap elədik. Cürpnir bunun arasından keçəcək. Nah keçdi, bax elə, nah keçdi, bax. Bu tərəfdən vura bilirəm. Qəşək, elə söhbət onu orada gizlətmək söhbətiymiş. Başa düşdüm. Deyən, yaratığa diqqət boşuna çəkməzdər. Bəlkə bunun arasında da haradasa var. Sadəcə fərziyyədir, yəni ola bilər, heç yoxdur. Yox, yoxdur. Amma fikir verin, haradasa səsini eşidirəm. Ziltini eşidirsiniz sizdə. Ziltini eşidirəm, yardasa. Əlinin içində, yox. Səsini eşidirəm, hardasa. O burada gedir. Aha, artdı səs. Artır səs, gözdə. Deyən, lapatka yox, gözdə. Buralarda hardasa bir yerdədir. Yox, səs azaldı. Buralarda hardadırsa. Bax, sandığın özü burada. Sandığın yanında hardasa bir yerdə olmaz yəqin ki, ha? Yoxsa... Bəlkə oyuncusunun... Oyunu yaradanların bizə yazığı gəldi, yaxın qoydu, yox. Yaxın... Bu nədir suyun içində, göbələk də nədir? Buna bax, yaratığın sümükləri, özdə bir dənə olmayıb bu yekə yaratıqdan. Yəqin dalaşıb bir-birini yiyiblər də, heç bir şey. Bu nədə yaxşı, bunun səsidir bəlkə. Açıqsası bunu ilk duyuşum deyildir, nə? İlk dəfə deyildir, eşitdirəm, aha. Nəfəs alma. Yoxsa nəfəs alma, nəfəsinə hakim ol. Aha, bilmirəm nə deməkdir. Yox, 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 səs hələ də gəlir. Demək ki, başımın üstündədir ardasa. Qoy bir dənə bura çıxaq. Çıxaq bir dənə o tərəfə baxaq. Ah, nəsə var orada, şey. Diyan. Diyan, diyan, diyan. Material yiyən varlıq. Hano. Va, hürən o da. Ay, belə, it səsi çıxaran o da, həmişə. Deməli, yuxarıda görmürəm peçatı. Bura çıxan kimdə şey oldu, səs azaldı. Burada bu var, bunu bildim. Gəl çıxaq görüm lap yuxarı. Gəzgin ruh, kimsə yoxmu? Hə, dedim də burada da ruhlar var. Hə, nəsə sən amıq. Lafı uzatmayalım, xəzinə. Daha doğrusu, həmən şuradakı Zula. Zula nədə la? Oğlumla bərabər bu adalara dəfnə çıxarmaya gəldik. Təhlükəli olur deyə qorxub yalnız gəldim.
Anlaşılan düz demişəm. Bu yüzden mi köçmədin bir dünyaya? Qalib oğlum hazinənin digər yarısını aramaya getdi. Lütfən onu bulun və akibətini mənə bildirin. Ödül istərsəniz, hazinə sizin ola bilər. Onluq bir işim qalmadı onsuda. Kayıp hazinə. Aa, qəşəy, bir dənə də missiya verdi. Kayıp hazinə burada. Zamanında dənizçiydi. Ey, pox, qırıl buradan dənizçiydi. Yox bir. İtin səsi hardan gəlir? Canım oğlum, üzr istəyirəm. Sonrakı peşmançılıq fayda verməz, brat. Yəni o qədər üzr istəyirəm. Kalıntılar eski. Oğlu çoxdan getmişdi. Hazır başlamışkən nəsə dedi də bu işim. Diyanə qoy buradan baxaq. Burada hardasa ya Odin'in gözlərindən biri var vızıldayan. Diyanə, Diyanə. Ya da ki şey buradadır deyəsən. Ah, ah! Yarıq! Yarıq! Ama dava yeri deyil məncə, hə? Dava olmasın, xayiş edirəm. Ay sənin ana... Ay sənin ananı! Ay sənin babanı! Ay sənin anneni! Ay sənin... Döşə, döşə, döşə! Döşə! Bu poxlar elə... Döşəm! Məzahir! Məzahir nədir? Freya! Yox! Qaçdım da bir dənə zərbən qaç. Yox, qaç sana amıq qaç. Bu canlı doldurdu. Canlı doldurdu bu. Bu iki dəfə vurur zərbən. Gə belə eləyə, yaxşı. Bu canlı doldurdu amıq. Bu mən döşədim, döşədim canı. Yoxsa iki dənə idi bunlar? Bu burdan uçmur, ha? Aa, nə bilmişdin, hə? Dincəlib gəlmişəm, oyun oynamağa. Aa, reaksiyam zat qayıdıb, görsən? Gəl, gəl. Gəl sən dişlərinə baxım görüm. Gəl, aç görüm ağzını, geniş aç ağzını. Həkimə getsin, stomatologa deyir, geniş aç ağzını. Əslində sizə eləmək istədiyi budur. Ehtiyatda olun. Aha. İşil ala, a, işil alaşım nəyəsə lazım idi, taşdan kəmik. Buradan zor, Asqard külçəsi, qəş, ay, nə zor mənzərədir burada. Və vızıltı yenə var, yenə davam eləyir, amma harda, harda. Bütün mazqimi xarab elədi o, mən o sandığı açacam, yox, xeyri yoxdur. İnanın ki, bu bölüm 3 saat olsa belə o sandığı tapıb açacam. Bilirsiniz de, mən qabağıma hədəf qoydumsa. Bu hardasa buralardadır. Mən onu buradan da işdirəmsə, deməli hardasa hündürdədir. Heykəl zor heykəl demişsə amma. Düzə heykəli. Hoppan görüm. Yoxsa buranın mı cildisidir o? Yox, elə şeyim olar. Yoxsa, qoy bir dənə. Bir yarım run tavası daha, davay. Yuxarı belə, bir dən də aşağı. Düzümü tapdım, qəşək. Əslində özü orada göstərir, sadəcə bəzi runları əzbərə bilirəm də, yəni. Oha. Şimdi yazanı söyləməliyəm. Söylə, amıq, söylə. Fluxa. Fluxa? O. O. Bunun içindədir, balta. Bu şeydir, Jurnirin baltasıdır. Qəşək! Devrim çəkici, simbolik olması dışında bir şey yaramayan çəkici. Asqard əyəmənliyində cücələrin dirənişin simvolu. Jurnir aparacaq onu deyir. Numəlum məsələ aparacaq da Jurnir deyən gözləyər. Jurnir qaçmır hələ ki. Mən daşı axtarıram, sonuncu daşı. Aha, nəsə səs gəldi. Kimlə dalaşırıq? Aa, nəsə çox pis səs çıxır oradan. O, çox pis. Hə, sizsiz? Hə, yox, yandakı yekə. Döşə! Döşə, Freya, döşə! Gözləyin, mən hamısına ayrı-ayrı vururam. Belə eləyək də, biraz... Belə...
Kombo şəklində partladaq hamısını. Aha. Bu zərbə elə də güclü deyil. Bunu dəyişməliyik. Elə deyil. Aha, aha. Gəl bura görmə, ala. Al. Dinəndə belə. Bir dən belə. Ölmədi. Prost ağzını cırdım, hə? Aha, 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 aha. Al. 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 Amıq. Bo, bo. Bo, əsəbləşdin. Bu kimdir, ala? Buna bax, ala. Bunun zirəhi zadı da var. Yoxsa bu deyildi mi? Yoxsa mənim gözümə göründü. Bo. Deyəm, bunu partlatmaq lazımdır. Bunu partlatmaq üçün... Ha, buradan keçməyə deyir bir yol tapmalıyıq. Aha. Bax, Odinin oğraşın səsi... Aa, bu məlum məsələdir. Budur da, yəni tapmağın yox. Şuradakı makinə deyir bizə kömək eləyə bilər. Az yaxşı az. O, Muspelheim toxumun tapdıq. Mistik keçiddən keçə bilərik. Bəlkə də Sürtürün sınavlarını buluruz. Sürtürün sınavlarının içinə bəhməz. Pota. Potanı tapdıq. Pota da bilmirəm nə deməkdir. Gözlə, bu bura nədir? Aha, burada bir dənə də yarıq var. Ay, blə. Yox. Yox, tapıb silə bilməyəcəm bunu burada. Nəysə. Eşitmədi zəsinə. Deyən, Odinin şeyi olmalıdır burada. Quzğunu. Bayaqdan angırır qulağımın dibində, eşidirsiniz? O hardadır ki, bunu harada gizlədi, belə basıb. Qoy bir dənə baxın buralarda zatda, deyil hardasa. O xoşdur gizlənməyi. Göründüyü kimi yox. İçərdədir onda, ha? Ay, səni uğraş tapdım. Get. Aha, burada nə var? Bu nə dala? A, bu şeydir, mahnı oxuyan poxlardan da, hə? Gözlə, bu nədir? Dən. A, bu poxu birimizi öldürmək lazımdır. Bu oxuyur, o birisilərinə can verir. Nokken, gördünüz? Nokken öldürəndən sonra bunlar da hamısı Bokken oldu. Bu da belə. Sevdim də bu nizəni. Konkreti, a, deyən yenə var Bokkenlən. Deyən, harada oxuyur o amıq? Səs haradan çıxır onun? Harada sənə? Daşın içində sən? Deyək, sən öl. Elə şey eləmək olur, başa düşmədim. Çıx görüm amıq içindən. Öldü mü? Hə, öldü. Bo, bo. Bo, bo, siz gördünüz mü bunu? Canımı nə tərəz atdı. Oh, belə şey eləyə bilirəm mən, qəşək. Oha. Oha, diyan. Al, şişə taxdı mı səni? Ox, nə babad. Çöp şiş kebab var, restoranlarda. Vsio qutardı. Onca yaratıq və inkazın içindən kimsə canlı çıxa bilməz də. Yəni də. Canlı kim çıxsın ki burdan? Bir dənə bizi heyvan kimi hamısını qırıb keçən. Normal insan... Ah, vsio, başa düşdüm. Sarıdan yenə atmalıyıq bura. Başqa ardasa var. Freyanın təpəsinə çırpsan görən ölər burada, yox. Ormustun, ostur, nə? Sənsənə o! Bo! Sənsənə! Sən niyə canın belə çoxdur? Osturmaq niyə, sən niyə canın belə çoxdur? Ostur manga. Ostur manga işləm. Bo, bo. Nə yaman əsəbi sənə sən? Bo, ha, gəl bura görüm, ha, amıq. Amığa bax. Gəl bura, ha, ha, gözlə. Oha, oha, oha. Al, amıq. Köpə uşağı. Al. Nizə zordur. Döşə, döşə Freya, döşə Freya. Aha! Yox!
Xoşuma gəlmədi ha deyim sizə. Canımı apardı, özü də çox pis. Aa, yox, Freya qaldır məni. Qaçdım zərbəsini. Balacadır deyə görmək olmur zərbəsini. Ormustunga, ada bax. Ada bax sən canı. Ay utanmırsan bu adına. Oh. Ha hardasan? Aa, pox. Pox hardasan? Poxa bax. Yox. Qardaşım qalx. Ay sənin anan gözün gözümə yaxşı dəymir. Bla. A bu balaca osturma nədir? Bu bu oradan çıxdı. Gəl balaca osturqa ilə dalaşaq. Hardadır? Gəl bura. O, əsəbləşmə amıq. Əsəbləşmə amıq, əsəbləşmə. Burası bunun əsas odur ki, bu tez-tez dəyişir. Görmək olmur, bu. Hala, hala, osturqa. Gəl bura görüm. Hala, al, al, al. Döşə, döşə Freya, döşə. Döşə, gözləmə Freya. Bir dənə belə, bir dənə belə, çırp onu, kabab elə osturqanı. Buna bax, buna, buna, buna. Döşə, döşə fır. Havada çəkək oldu. Aha, aha, aha. Sən dilin zadın uzandı, hə? Buna bax, buna. Vso, cırıldı. O, ormustunga, bu nədə la? Qazlar zat çıxardır. Getdi. O ormusturunga. Ada bax, utanmır ya. Ada bax, sən canı, o sturga. Aha, buradan şey var, gözlə. Buradan Sventer, Sventhorn, eşsiz kaynaqlar. Aha, Boluko, nəsə, bu, bilsiz nədir? Bu, deyəsən, hansısa bir rölük üçün resep idi. Daha doğrusu, rölükü düzətmək üçün lazım olan bir əşya. Bu belə. Bu, okeydir. Bunun içindən nə çıxacaq bizə? Ah, vso, qəşə, mənə bu lazım idi. Bu, yadında da bizi öldürmüş deyə, yekə, şey, İqdrasilin köklərini, şey eləyən, qoruyan bir dənə varlıq var idi, git kimi öldürdük. Daha doğrusu, git kimi, da Freya istədi ona görə. Bir tanəsi daha mı? Harika, harika, qəşə. Yarın tozu. Bora kıvılcımı silah geliştirmeli. Aa, bora kıvılcımı şey üçündür. Nizəni gecləndirmək üçün. Gecləndirmək üçün. Gecləndirmək üçün. Bu nədir? Xəzinə. Düzmü tapdım. Folkwang bileyi taşı. Bu nəsə yaxşı bir şeydir ama nəyə gecləndirir? Yadından çıx. Sağlam xəzinəymiş qardaşım. Hayatın oğluna aparaq onu. Gerçəkdən mi? Xəzinə xəritəsi deyən. İsyan ruhu. Ruhun oğlunu bul. Ə, deyən ruhun oğlu gözdə. Bura deyil gözdə. Aha. Kran, üçbucaq. Üçbucaq kranın yanında. Nəsə gizli bir şey var. Nəysə. Kratos deyir ki, aparmalıyıq şeyə. Verməliyik ruha bunu ki, ruhun, ruh bilsin oğlun taleyi nə oldu. Elədi mi? Bu nədir? Qayb hazini. Aa, xəzinənin da... O, aşağıda qapı var. Mən ölüm o nəyin qapısı deyilə. Heç xoşuma gəlmir, ha, deymişsə. O qapının arxasında adətən dalaşmalı kimsə olur. Elədirsə dalaşaq. Dalaşaq! Kratos! O qapıdan geçə bilməm lazım. Hə, yəni deyə keçə bilərəm, hə? Gözlədi, yəni biz hara gedirdik, hara... Zırh, gözdə, nazarlıq. Nazarlıq tapdıq. Kurtuluş amblemi. Oh, dolum 60 olmalıdır. Bir hız artışı qazan və qasınırkən daha fazla məsafə qat et. Bunun tələbinə uymuruq. 60 olmalıdır tələb. Maraqlıdır. Elementsal qaçınma. Okey, bunu bildik. Gözdə görək, deyən, deyən, mən nəyə xəritə açdım? Biz bura qayıtmalıyıq.
Aa, biz onsuz da oğlun taleyini danışmağa gəlməliyik bura. Yadınızda sonra da bir dənə işarəni buraxmışıq, bilmirik hardadır. Açacağıq o sandığı. Basta burada kim var? Kimdən dalaşırıq? Aç görüm. Sandıq, vəssalam. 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 Onda buradan çox mənalı bir şey verməlidir mənə. Çürük kanunda. Deyil mi Yes. bari? Evet. Hə, nə? Nə verdi mənə? Vəssalam elə bu çürük kalıntıları. Bu boyda əfsanəvi divar bunun üçün çürük kalıntılar. Çürük nədir heç vəbşey bilmirəm. Qəribədir, mən daha böyük bir şey gözləyirdim. Yəni Kratos'un şeyi qalxdı yenə səviyyəsi. Bora qüdrəti, dayan bu nədir? Ha bu qüvvəti artırır, bu da lazım söhbət. Getdik. Gəldik balinanın quyruğu tərəfə. Ha? Aa, yazıq balina. Diyan hara gedirik buradan qabağa? Takip et. Getdik. Qabaqda da elə 200 neçə metr qabaqda. Gedək də gedək heç bir şey. Heyb bu balinadan həqiqətən də yəni. Əsrlər boyu qaldı. Aha orada bir damla var. Ora keçməyin yolu nədir? Yəqin kələt çatmamış. Aha quzğun səsi eşidirəm. Gördüm. Mən o quzğunu öldürə bilmirəm axı gəmidən öldürmək olmur. Aha, cinnətkar portal. Portal deyəsən bu yox, gözlə gözlə gözlə. Gəlin portalı. Bu tərk edilmiş adı yoxdur, deyim. Yaxşı az. Kertik gümüş gözlə görüm. Aha, burada da nəsə var. Burada xeyli gəzməli yerlər var imiş. Bax bu İqdrasil deşiyinə girməliyik. O deşiyə necə keçək? Aha, başa düşdüm. Aha, başa düşdüm. Heç nə başa düşmədim. Nə başa düşmədim? Başa düşmədim. Birinci bu tərəfdən getməliyik, yoxsa o tərəfdən? Dünən baxım görüm. Ay, sən bunu niyə açırsan ki? Mən xəritəni istəyirəm hər dəfə açmaq. Dünən baxım görüm bu adaya keçid hansı tərəfdəndir? Buradan mı düşüb o bir tərəfə keçirik? Yoxsa o bir tərəfdən. Hələ cinnətkar məzarı var. Uyda, onunla dalaşmaq bilsiz nədir? Sana məzara bax. Hələ xiyarara bax yandakı. Aha. Gəldim. Salam mələk. Salam Ali. Niye böyle sındırırsın beni? Ben bunlarla dalaşmak istiyorum her ekle. Nize ile de doğrusu. Nize dəqiq zərbələr vurur elə bil. Ve deyəsən güclüdür. Balta kadar azı yani. Balta bizden güclüsüdür bu dəqiq oyunda. Çünkü qüvvəti babat kaldırmışıq yani. Aha. Arkamda da başa düşdüm onu. Gel buraya mı xara geçsin. Gel buraya. Aa bu 5'in səviyyə. 5 ta. Bu məndən güclüdür də indi gör məntiqə görə. Al nizəni 5-ci nöqtəvə. Aha. Bir dənə deyir cinnətkar yaratıq parçaları. Partlat. Cücənmi idi. Bir dənə də qara cücənmi idi. Bir dənə bu. Gözlə, cinnətkar məzarına gedəcəyik, hələ ki qaçmır. 1, 2, 3. Aha, burada balta söhbəti var. Ha? Gözlə görün, balta nə verir? Balta onu qaldırır. Aha. Aha, balta nə verir? Aa, bizdiye bak ha. Bunun söhbəti o değil.
1, 2, aha burada necə edirik yaxşı. Gözlə, vur görüm onu. Deyəm, bu fırradanda bunu necəsə dondurmaq olur görəsən. Açdıq mı? Qəşək. Qəşək, qəşək, qəşək. Mən dedim bunun üstündə xeyli uğraşacağım türlər demiş. Nə olmadı. Neçə dənə? Ah. Öfkə artdı. Qəşək. Siz o şey tazə nədir? Ah, nörnür sandığı qəşək. 10 dənəsini açmışıq. Diyan. Bu, buradakı amıq şeyini, cinnətkarını öldürəcəyik də gözləsin. Sahib kiçik deyə bunun üçün. Nəysə. Ya indi mi öldürək bunu? Gəlin bir res yoxlayaq da öldürməyə. Davay çağır görüm kimlə dalaşırıq. Kimdi o? Aha. Oha nə boydasan əsən. Aha 3 dəfə. Aha qırmızı yerlər var yerdə. Aha. Öldüm hala nə oldu? Sırazı. Deməli, vəsə bildim. Vəsə öldürəcəyik. Öldürəcəyik bu dəqiqə gözləyin. Deməli, bunun ateş, tox zərbəsinə düşməmək lazımdır. Düşdümsə poxudur. Poxu çıxdı. Gəl. Görək neçənci dəfə öldürürük bunu. Məncə bir 50-ci dəfədən öldürəcəyik. Leyla, Leyla zad nədir? Aha, aha. Ala. Bu. Yox. Sən amıq sənə. Sən amıq sən. Mən niyə bunu işlətdim? Neyse. Səhv elədim. Çıx, bağla. Bağla. Söndür amıq. Nə bax, amıqa bax. Aha. Aha. Bax bu pis söhbətdir. Bu pis söhbətdir bax. Bu konkret ağrıdır yəni bundan döyüşmək. Bundan döyüşmək ağrıdır uşaqlar. Bundan siz nə qədər əziyyət çəkəcəyik biz? Ya elektrikə necəsə davamiyyət dözümlülük olmalıdı bizdə bunu döymək üçün. Çünki mən çox tez gəbərdir. Ona bax. Bunu belə eləmək lazım. Ama. Aha buna bax. Tutdusa fiso da bu. Tutdusa şey yoxdur. Aman vermir. Ha. Aha. Əkşilikdən de elədiyin hərəkət. Kişilikdən də elədiyin hərəkət. Gəl bilət kişi kimi dalaşaq. Bax, buna bax. Buna. Kişilikdən də elədiyin. Aha, yox. Yox. Aha. Yay sənin ananı. Korkunc beygardır. Bu nə ad dalayla, adına layiqsən sən də. Buna bax, canım apardı sıradı. Bu onun daha yaxşı aparır canını. Aha. Of, elektrik söhbəti, ox, elektrik çox pisdir. Uşaqlar, belə eləyib, bunu indi döymürük. Bu belə bizim canımızı soğurur aparır bir iki dara. Biz bunu saxlayırıq, onsuz da xəritədə düşüb bu hardadır. Biz bunu saxlayırıq düz sonuncu şeylərə qədər, məqamlara qədər. Bu kimdir? Baba. Danış ruh. Yoxsa sən? Səni görmürəm, baba. Yavaş davrandım. Səni tərk etdiyim üçün bağışla. Baban öldü. Necə yəni?
Səni təhlükədən qorumaq üçün digər xəzinəyə tək başına bulmaya getmiş, bir-birinizin başına iş gəlməsin deyə. İkiniz də adalarda yalnız gəlmişsiniz və ikiniz də ölmüşsünüz. Başı xarab onda, aptalım. Yenə bə. Anlattığınız üçün təşəkkür edirəm. Bəlkə artıq qavuşa biliriz. Hə, gedin, qavuşun. İkisi də bir-birinin koruduğuna sarıb ölmüş. İkisi də bir-birinə deyilə bilirdi, qoruyub, ikisi də öldü. Bu nədir? Albertçi adası. Aa, bura gəlməliyəm. Aa, kişinin yanına gəlməyəcəm onda. Bunu almalıyam, bunu almalıyam. Bu xiyarı burada öldürmək. Lap sona uşaqlar, lap sona. Elektrik. Bu nədir la? Aha, deyən. Bəlkə nizə ilə. Hara getdi bu? Hara uçdu namıq? Buy. Qəşək. Nizə daha sürətlidir. Diyan, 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 diyan. Bura gəlmək olmur. Buranı partlatdıq. Burada bizə nəsə var? Bura bizə nə verir? Bura bizə heç nə vermir. Bura bizə heç nə vermir. Onda deməli burada nəsə var? Burada nə var? Aha, başa düşdüm. Bura, baba, baba, bura. O çarxı fırlatdı deyə biz qarşı tərəfə tullana bilirik. Qəşəng. Nə pis çim də qaldı bu elektrik gədənin dalaşmaq. Ya mən çox sürətli deyiləm, ya düzgün build yığmamışam. Aa, deyir adada nəsə var, ruhun bahsettiği xəzinə. Bak, görsünüz xəzinə var orada. Burası gözü buradakılarla dalaşım. Oha, oha. Yenə gəldi fırtılıq. Gəh, al. Tərpənmə. Ananı öldürmüşəm, səni də məhv eləyərəm. Burada bir sincab çıxır, bax. Başardınız, əfəndi Kratos. Qəşəy, möhtəşəm. Yardım etməyə mi çalışıyor, yoxsa halını acıcayım, bilmirəm, nəsə. Bu nə deyir? Silah, abora kıvılcımı. Aha, liftə deyir, istifadə edə bilərik, amma indi yox. Deyəm, bu nədir? Nədir bu? Kertə gümüş. Qəşək. Yoxa nəhlət. Bu nədir? Xəzinə xəritəsi. Nə qədər xəzinə xəritəsi var, hə? Ah, bu şeydir, hə? Bayaqki balıq. Bura qaydacaq onda. Bura polibomu qayıtmalıyıq, bura hər halda qayıtmalıyıq. Deyəm, bu bizə nə verir? Bunu part dondurmaq. Nəysə, dondurdum da bilmirəm, baxarıq. Quşun səsini işdirəm, quş burada. Ay, səni amıq quş, gəl bura. 24. 28-də aça bilirik elə növbəti xəzinəni. Bu nədir? Buna varır. A, dondurmaq sonra. Bunu birinci salırıq aşağı. Ya yuxarı qaldırmaq olur. Yo, yuxarı qaldırmağın mənası yoxdur. Aha. Aha. Gözlə, dayan, dayan, dayan. Buna bax, bu daşa bax. Oğraşlara bax, gör nəyi hara gizlədiblər. Güzel, kolun önü açıldı. Bağa gördünüz. Bunu böyle aşağı sallıq. Kapı ama... Ama ilə açı qalmalı. Yaxşı da, na, 2 dəqiqə soğuk çivə də, 2 dəqiqə, nə olar? Bilirəm də, na, qarmaq lazımdır. Bu oyunda hər şeyi sevirəm. Əslində, bunların kömək eləməyini də sevirəm. Ama bu qədər tez də yoxdur. Mən bu qədər loq deyiləm də. Aha, onu aşağı salmalıyıq. Onu aşağı salmaq üçün nə eləməliyik? Bizi konkret lox yerinə qoyublar. Oha, orada nəsə var. Diyan, buna bax. Ora nə tək keçim? Aa, başa düşdüm.
Bu belə. Bunu qoyub gedə bilməzdim. Yəni gördümsə vurmalıyam. Rirsdə məni. Bunu belə elə. Taşdan kemik. O yaxşı şeydir. Məzarcı tamamlandı. Deyəm, buradan mənə buranı dondurmaq variantı vermələrinin bir səbəbi olmalıdır. Hə, yəqin ki loxluq eləyib belə eləsəm deyə. Başa düşdüm. Geç, yetdik. Bu belə. Hə, deyən görmür. Burada maraqlı söhbət var. Burada çox maraqlı söhbət var. Bilirsiniz söhbət nədir burada? Söhbət burdadır söhbət. Az kəs səsi. Bilirəm qapıya bağlıdır. Kəs səsi. Dur görüm belə. Burada söhbət, söhbət. Söhbət burada bunu dondurmaqdadır. Gördünüz? Hadi bakalım. At, at görün beni bura bakalım. Bunu da qaytar. Davay kaldır bizi bakalım. Hadi bakalım. Hadi bakalım sizi mən peçinizə odun koyalım. Aha. Siz oradan gelsin balalıyırsınız. Siz ne çoxsuz böyle. Davay qaşak. Döşə də atıraya məzahir nədir? Atıraya nədir? Fıraya. Oxları işlədəndən bəri onu atıraya deyirəm. Vso. Vso, vso, vso. Başqa. Başqa tərəfdə nəsə varmı? Aha, o tərəfə sıçramaq var. Ha, buna bax, bura konkret. Bax, fikir ver. Aşağıda damcı var. Damcını götürmək üçün o şeyi qırmaq lazımdır. O şeyi nətər qırırıq. Buradan bura. Başka yol yoxdur aslında. Buradan bura ancaq. Hə, aç görüm xəzinəni. Nədir bu? Baba, oğul nəyin arxasıyla düşüb ölüblər? Yıqdrasil mücəfəri. Kırılan Yıqdrasil nazarı. Aa, qəşək. Bu mənə lazımdır. Baba ruha dön, hə? Baba ruha dönməliyik, hə? Yaxşı. At bunu belə nizəyə. Nə qəşə elədi? Aha, aha, aha. Aha. Belə burdan. Belə burdan. Kimin heykəldir o yekə? Alvis Taşayaq. Svartalheim'in koruyucusuydu. Taş ayak. Aa, daş ayak. Ha, taş ayak. Mən də deyirəm nə də. Birinci fikirləşdim ayıbdır mı? Sonra fikirləşdim ayıbdır mı? Sonra yadıma düşdü ki. Ha, həmən. Türkçə. Diyan. Diyan. Aşağıdakı damcını nətər götürürük? Damcının götürməyin bir yolu olmalıdır da. Elə deyil. Elə də deyir ki, gəl gəl deyir, baxır, nəysə. Nəysə, götürə bilmirik onu, sürək gedək. Bu tərəfdə bir şey qalmadı. Orada bir dənə amıq qaldı. Xəritədəki şeyi götürdük biz, hə, boşluğu daşdıq. Nəysə, orada bir dənə, bu amıq qaldı, bundan dalaşmayacağım, yox, lazım deyil, tərləmək istəmirəm. Elektrikdir, yəni elektrikə qarşı mənim bu dəqiqə qoya biləcəyim bir şey yoxdur. Açığı deyim. Ya mən çox zəyivim onu belə mənim piçir, doğrayır, qoyur, ya bu çox güclüdür. Ya da ki mən 3 gündə oynamıram deyə lap nublaşmışam, onsuz da nubuydum. Bura haradır deyəm, mən bura gəlməliyim. Bura gəlmək araq. Hansı yolla gəlmişdim bura mən? Belə üzüb, ha yox, burayla gəlmişdim. Ara yolla gəlmişdim, gə görək.
Belə ara yolla zəncir açmışıq. Darvaza hə, mənasız darvaza. Mənasız darvaza. Buradan yox, burada heç nə yoxdur. Getdik. O şeydi, Osturmangdı, nədir onu öldürdüyümüz yerdi. Onu öldürdük, keçdik, buradan düşdük. Hə, vəsio başa düşdüm, yadıma düşdü. Ara ilə gedirik. Xiyara bax, birinci dəfə nətər bizi öldürdü. O mənim loxluğum idi. Ya balaca idi, zərbəsini görmədim. Onsuz da canım az idi. Mənim və canım çox tez gedir. Bilmirəm burada düşmənlər mi belə uf ufdu, yoxsa mənim bildim mi can azaldıbdı. Build dediyimiz karakteri hansı yönə yığmışıqsa onu nəzərdə tuturam. Məsəl üçün bizdə indi qüvvətlə savunmadan o savunmanın peçin odun qoyur şey elektrik. Belə başa düşürəm. Burada heç nə yoxdur. Buradan da belə. Deməli orada bir dənə daş götürməliyik. Şey nəsə var burada? Yox. Oradan bir dənə daş qırmalıyıq balaca şey açmaq üçün şkafı. Şkaf dediyim şeyi nəzərdə tuturam. Xəzinənin sandığı. O da buralarda deyil. Aha. Taş ayağın şeyidir bu. Heykəli. Bunu bildik. Aa, buradan səs çıxmır. Buralardan səs çıxmır. Bundan keş görüm belə. Sanki, aha, bıy, ruh. Deyicim, sən kimsən ola? Oğluna xəbər var. Lütfən, izah eləyin. Digər xəzinəyə axtarında ölüb. O bilmirdi ki, eyni şey eləyirsən. Yox, olamaz, yox. Bu mənim ruhumdur, gözür suçumdur. Sana karşı gelmiş deyir. Doğru, erkek evladdır ona göre. Keşke yanıma alsaydım. İkimiz de hayatta olur, paraya da para demezdik. Pişmanlık eleme, duyma deyir. Oğlun sülh içinde. Yine de onu bulduğunuz için sağ olun. Helheim de arayacağım onu. Bu işi iyi ki gördük. Hə, düzdür. Atreus da sevinəcək. Qayıb hazinə tamamlandı. Düzdür. Kratos 3000, qəşək. Boşuna görmədim, mən bu tepe için gördüm hamısını. Siz nə bilmişdiniz? Yetenekler aç görüm. Draupnir'in şeyşüylərini qaldırırıq. Ah, mızıraq sapla. Saplayaq. Bu nədir? Fikir verin şeylə. Balta ilə qılınclar sırazı moddan. Amma dibinə qədər yüksəltdirmişik də bunları. Bir dənə Freya. O, Freya da 3000 qəşək. Bunu aça bilmirik. Bu 5000-dir. Aha, ikinci partlatma. Bu nədir? Ağır sərsəmlətmə. Bu yaxşı söhbətdir. Bunu götür. Bu bizə çox lazım olur. Bak, itin səsini eşidirəm ama itin özünü görmürəm. İt hardadır? İti hardansa qoymaq lazımdır. Burası hələ ki bilmirəm hardan. Buna bak, sıraz girdi yerə. Hepsi o tapdım. Aha, başa düşdüm. Sənə o yuxarı tərəfdən qoymaq lazımdır. Bildim. Mən də deyirəm, bu nə dala it kimi. Boğazında sümük qalmış it kimi. Bu prosto buradan vurmaq lazımdır buna. Bax, buradan. Gördünüz? Al. Pamıq. Sox çivə bilə. Bunun üstündən qəşəng materiallar çıxır da. Demişəm hər dəfə. Buna bax. Gör nə çıxacaq üstünə. Ham dəri, çürüb qalıntıları. Bu nədir sonra bir dənə nəsə qalıb. Dölmüş dəmiş. Dəmiş. Bax, deməli. İki dənəni qırmışıq. İki dənəni qırmışıq. Bir dənəsi qalıb. Və burada xəzinə olmalıdır. Ardası o tərəfdə. Gözdə. İkisini qırmışıq. Biri qalıb. Bu belə baxır. Bəlkə buralarda da haradasa. Belə elə qəşəti qoyublar ki. Bura çıxmağın bir yolu yoxdur.
Yoxdur. Elə yeri gizlədiblər ki. Freya, bax belə yerdə lazımdır. Bax soxmusan içinə mal kimi baxırsan. Belə yerdə lazımsan. Mən köram, göstər Septem kördür. Göstər gör. Harda görsən, gözlə, harda görsən. Göstər görüm mənə də. Nə görsən? Nə görsən az? Harda görsən? Az harda görsən, göstər də mənə də, nə olar? Ay da, bunun arxasındadır. Ayda, digər ikisini şəlalənin arxasında tapmışdıq axı. Oyun bizə özü burdan ipucu verib ki, şəlalənin arxasında. Mən bayaqdan o şəlalənin görmürəm orada, inanırsınız, köram. Nə mənə də görmürəm, fikir vermirəm. 5 dənə idun alması, yaxşı. İdun burdan. Uf, sandığı da astıq, heç bir şey. Əla, deyən, burada xəzinə olmalıdır. Bizə xəzinə xəritəsi veriblər ki, bu burada xəzinə var. Bak, gördünüz burada. Bir dənə də kranın yanında var xəzinə. Həh, balta ilə eşələn görün poxun içində nə var içində. Taşdan kemik, işıq alaşım. İşıq alaşım nəyə xeyirdir? Paskart külçəsi, bu Asqard külçəsi bir sizinlə zor şeydir. Hədəflər, üsyan ruhu, gəlin bunu verək. Dürlinə aparaq bunu qaytaraq. Dürlinə. Başqa yan görəb hələ ki görmürəm. Bu tərəfə gedə bilərəm. Buna bax, bunu partda açmalıyam. Bu xeyli açılmamış yer var elə bil. Ha, yoxsa burada bu amıxı öldür. Oyda, amıxı öldürmə bilsiz nəziyyətdir orada. Buradakini bildim. Buradakini bildim. Gəlin oradakı amıxa dəyməyək, buradakına da dəyməyək. Lap sonda. Bunu mən istəyirəm, çeyliyəm. Siz deyin, açın. Bu nədir? Nə açılıb təzə mənə? Jotunheim erdəmi? Vəsio, Asqardı Jotunheimlə dəyişirik. Canla dolum sürəsi verir, bax. Qüvvətimdən 12 azaldır amma. No, qoy belə olsun. Dükkanda onlar 2 dənəsində şey eləyə bilərik. Nəsə gedək. Olsun belə. Nazarlıq efsunu. Ha, bunu mənə indi verdi hələ. Yəni bildirişini. Dayan, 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 dayan. Xəritə, xəritə, xəritə. Bura getməliyik. Bu xiyarın yanına nə? Ha, ara küçəyə ilə getmə. Ara yollarla. Bu heç. Deyəsən burdan da keçid var idi. Burdan da keçid var o tərəflərə. Kənarlar var ya, buna bax. Kənarlar var. Kənarlar, künclər var. Burada ərazi var. Burada deməli, burada babat ərazi görünür, ha? Buradan xeyir ərazi var. Buna bax, bu tərəfdə də. Yəqin bunun arxasından belə quru qurmaq var da. Nə bilmirəm, yoxlayarıq, yoxlayarıq. Əgər bilirsinizsə rəylərdə yazın bilək də, yəni növbəti bölümdə də. Şu Qajahor nədir, nərdən gəldi? Buynuzu deyir, Ragnarok buynuzu. Çox səs çıxaran bir boru, onun dışında bilgim yoxdur. Emir, yox ciddiyəm. Qajahorun nərədən gəldiyini kimsə bilməz. O dün günün birində əlinə geçib vermiş işte, vəsə. Temaya bağala. Bir gün Odin əlinə şey, buynuz alır, gətirir Heimdala verir ki, al saxla bunu. Ragnarok boynuzudur. Deməli bu heç. Bu lazım deyə bizə. Bura bir dəfə gəl. Ah şey başqa yerdədir. Mənə şəhər lazımdır gözdə. Şəhərə keçid ardandır. Ha, pisə başa düşdüm. Qardaşım sizin oraları kahinləri soracaqdım. Olayların akışına mı qarşılardı, yox gizli planları mı vardı? Çıxarlarını gözətdikləri mi? Nə? They could be easily fooled by their own prophecies. Would that be a specific experience, Bala? Deyir ki, bəs sizin o diyararda kəhanət arxasıca qaçanların axırı nə oldu? Deyir, öz kəhanətlərin arxasıca qaçanda elə də öldülər. Ha. I sought the oracle for a means to break my bondage. Deyir bir dəfə Ares-dən olan bağlarımı bu qopartmaq üçün kahinlərə getdim. Danışdım. Rahibələrdən biri savaş tanrısının Olimposu yıkacağını görmüş. Ares'in kuyusunu qazıb diyarı koruya bilmək üçün bana yardım etdi. Ares'i öldürüb yerinə geçəcəyimi görməmiş təbii. Nihayətində kəhanəti gerçəkləşmiş oldu.
Kahin engellemeye çalıştığı geleceği kendi elleriyle hazırlamış. Uyda, uf, tüklerim biz oldu. Necə efsanevi bir momentdir bu. Daha doğrusu xatirə. Deyir ki, kahinlerden, başlayalım, Ares'le bu bağları var idi axı Kratos'un. Son momentdə döyüşdə Kratos Ares'e müraciət edir ki, mənə kömək elə, sənə xizmət eləyəcəm. Ona qılıncları verir və öfkəni verir. Öfkədən sonra öldürür də qızını bilmədən. Gözü kör olur, qızını arvadını öldürür, köyləri yandırır. Babşam Ares'in şeyindən qurtulmaq istəyir bu. Qurtula bilmir, gelir kahinə ki, necə qurtulacaq. Kahinə deyib ki, bəs Olimpos savaş tanrısı yıxacaq Olimpos'u da. Neyse neyse, kahanetin arkasıca getdi, Kratos Ares'i öldürdü, onun yerine oturdu, sonra Olimpos'un amına koydu, Türkler demiş. Yine söyledim, neyse, başa çıkıyoruz. Bir ehinleri devresinin cevabına baktım, bölge artık temizdir, deyir. Şehrin kalanı bir şey diyemem. Başa çıkıyorum, deyən sakit diyorum, buralarda nesal var, bu nedir? Burada olmuşam da yüce. Bir dəfə olmuşam. Atreyn ilə olan da hələ. O gözüm çıxdı la. Burada görən qırılmalı nəsə var idi bu əlimdəki nizəylə yoxsa yox. Açın görüm ə qapını. Cübbulu tavernlərinə bax bunların. Ha? Yenə mi sən? Umarım işi həll elədik. Yaptıqlarımı düzəltməz ama. Umarım işler biraz yoluna koyar. Gidelim kardeşim. Güzel bize dedi ki, ümid edelim ki, o kafanın bıraktığı poxları təmizlədiyiz. Yani o balıq söhbətindən yekə şey, mədən söhbətini təmizlədik. Çəkicin. Sağ ol. Odin dal kabukları civarda nəmlən. Neyse, bunu görəndə biləcək ümidimiz var. Hələ ki yoxdur. Hələ ki var. Rebel lider, Atrof. Elə bilirdim ki bir daha görməyəcəm. O dağları yaran hafif furnik saldırı. Bu bizdə budur bu dəqiqə. Qaldıra bilərəm hasar. Oho, bu nə dala? Buna bax. Wow. Hələ ikinci səviyyəsini qaldırır. Ox. Qaldır ya, bunun səviyyəsini də qaldır. Nağdı. Deyən Drapnir mızrağın boşdur, ağır. Gözdə. Yeteneklerden ne eləyə bilərəm? Hamısını eləmişəm. Səviyyəsini qaldırmalıyam sadəcə. Yaxşı. Neyse bildim. Buradan ara getməliyəm. Buraya getmək istəyirəm. Buradan bunun bu tərəfdən. Ha? Divar da bu tərəfdən. Deyən gözləyin bir dənə cücələrin yanına gedək. Birinci. Birinci cücələrin yanına gedək. Görək nəyə qaldıra bilirik səviyyəsini qaldıraq. Nəyə eləyə biliriksə. Onu eləyəndən sonra. Gedək birincisi buradaki bu. Bura teleport olmalıyam. Gedək birincisi bunu bir dənə məhv eləyək. Portala bağlı açaq. Vəssalam, başqa portal görmürəm mən. Ya buralarda açılmayan məqamlar var portal söhbətindən. Ya da ki gözdə. Portal söhbəti buralarda yoxdur təsadüfən. Midgardda. Midgardda bax buraları gəzmək istəyirəm buraları. Buralarda nəsə urd quyusu. Buralarda bıraktığımız nəsə olmalıdır. Bu heç Muspelheimə getməliyik bir dəfən. Bu nədir? Bu Niflheimdir. Bu lazım deyə bizə. Ha, burada bu xiyar var. O birisi xiyar var. Burada da bir dənə xiyar var. Bəs şeyin yarığı hardadır? Jotunheim. Jotunheimdə onsuz da heç xəbərimiz yoxdur. Nə təqib çıxmaq olar. No, belə çıxır ki, bu yarıqlar yoxdur. Görürsünüz, bir dənə yarıq var. Bir dənə bunu tamamlasaq, içindən öbə işe çıxsa, deməli xəritəni tam açmamışıq. Bir dənə onda... Oha! Sən nə gəlsin az burada? Qəşək, yoxladıq elə kakaraz gəlmişkən. Qəşək! Al, nizənin üstünə taxdın mı sən? Eyn heri olub mənə, amıq xeyri. Buralarda nə var? Bu nədir? Ha, başa düşdüm, burada heç nə yoxdur. Dalaş buraya, dalaş. Dalaş sən dalaş buraya. Bu, diqqət et, Bifrost ilə şey olmuşsan.
Bifrost hatırlayırsınız da, bir zərbə vurdu, ikincisini də elə belə 12 qat eləyir. Bax, məsəl üçün, baxın, burada bu var. Gözləyin. Burada məsələn bu var. Görürsünüz, oradakı sandığı götürmək üçün. Düzdür, sadə sandıqdır, amma yenə də bu nədir bu şey? Freya, çiçək. Ha, bu şey də əlavə missiyalardan biridir. 9 diyarda çiçək yığmalıyam qəribə-qəribə. Toplanan çiçək gördünüz. Krapus, Freya, neysə, yetdik. Ah, sən burada... Ha, bəsdir, danaz bəsdir. Başa düşürəm, xoşuna gəldi. Bunu bildik. Gözdə. Mənə cücələrin mağazası lazımdır. Harada sizə? Cücələr haradadır? Aha, bu bazar kimi bir şeydir. Buradan keçməliydim. Hardan keçməliydim mən? Deyən başa düşmədim. Bu arayla keçməliyəm. Burayla. Ya hə, ya yox. Hə, düzdür, burayla. Və quzğunun səsini eşidirəm. Quzğunun səsini eşidirəm. Orada bir dənə amıq var, gəzən baltayla. 2 dənə amıq var. Quzğunu gördüm. Gözdə bunun kəlləsinə bəhm. Oha! Bu! Sən nə tər elədin onu? Aha, mənə bir də belə şey bəs eləmir də. Hər cür amıq gördüm, bir dənə babeləsi qalmışdır. Yekə zırpı boyda özdə teleport eləyir. Gəl bura, gəl, gəl, xırdaları birinci məhv eləyək. Xırdalar mənə mazıq eləyəcək. Yekə ilə dalaşmaq yenə daha rahatdır. Bilirsən ki, bir dənədir. Al, al, al. Kimdir burada? Sindri. Aha, vəsə bunun zərbəsi də məlum məsələ. Al. Amıq. Aha. Aha. Bu nəsə güclü bir şeydir, gördünüz? Al. Bifrost'da cover olmasan deyir. Aha, tələmisən. Bifrost'da pox yiyir. Elə sən də pox yiyirsən, hamınız pox yiyirsiniz, ala. Böyrəyinə nətər qoydumsa, özüm hiss elədim. Sakitdir, sakitdir, sakitdir. Gəlin mənə burada. Aha. Al. Aha, aha, aha. Enheri komutanı. Mən bu komutanı bir siz nağardım. Altdan girdim, üstdən çıxdım. Komutan yox birə. Sindri, söyləmə, olanları Brock'da duymaq istəyirəm, deyir. Burada heç qarşılaşmadıq, tamam? Aa, deyir, Brock'dan danışmaq istəyirəm. Danışma nə baş verdi, Brock'dan eşitmək istəyirəm. Mənə nə verdi, deyən, nəsə verdi? Ay, ay, çinə, bilmədim nə verdi. Silahlar, qılıc. Bu, Max'dır, bu da gücləndirilə bilər. Fol, fla, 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 taşı bunun üçünmüş. Nəyəsə, vur, getdik. Çox sağ ol. Kuşan. Yo, bunu kuşan hələ ki. Zırh deyən, nazarlıq. Nazarlığın səviyyəsini artır, sən mənə nağdı. Qəşək. Bel zırhı. Boh. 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 Runik saldırı və ya rolik vurmaq belirli bir şans sonra sağlıq və öfkə artışı. Boh. Durum etkilərin sürəsini azaltır. Deyən, qoy göğüş zırhına baxaq. Bu. Qüvvəti artırır. Yox, salır qüvvəti 12. Savunma ilə runiki artırır. Şansı da xeyri salır. Bu amma qüvvəti azaldır. Ateşi söndürüb buz açıran yetənəklərini verdiyi hasarı artırır. Belə samballı şey oxşuyur. Oh, paltaraba nə qədər şey oxşu oldu. Baba. Bu, yenə də fikir verin, bunun ən yuxarıdakı səviyyəsi bizə lazım olan qədər qüvvət vermir. Bunları qaldırmaq üçün hamısına Asgard külçəsi lazımdır. Mən tutaq ki, bunu qaldırdım 7-yə. Bunlar hamısı 5-dir. 7-yə qaldırdım, gördünüz?
Qaldıra bilərəm. Bir səviyyə artar sırası. Sa vuruşlarda orta şah kral silahından birinin qüvvət turunu şans artışı sağlar. Bu zor söhbətdir, zor söhbətdir. Rəhbər nəmnəyi, nəmnəyi. Amma digər ki, biraz şey söhbətdir. Can az verir. Sırf gücədir də elə bil ki. Arındırır. Arındırır, yəqin çıxarır deməkdir. Relik. Reliklərdən bax bu gördünüz. Svendhorn bunu götürdük. Bu şeydir. Bizim öldürdüyümüz varlığın şeyini götürür. Zəhərini yerə buraxır. Bunlar bizə heç nə lazım deyil. Bu aha üstün bu heç. Bunu da bildiyim. Satmaq nəyimsə var? Yox. Onsuz hər şeyi yığmışam. Leviathan baltasını qaldıra bilmirik. Bunu da qaldıra bilmirik. Draupnir üçün də şey yoxdur. Qalxan. Qalxan. Qalxanı qaldırmaq üçün bizə lazım idi o işıl nə bilim nəyi. Savunma ilə can verir. Onsuz da... Bir dən burada var. Buna baxın. Bu heç bunu düzəldə bilirik. Azim qalxanı. Yıldız parça... Bu nəsə yeni bir şeydir. Mühafiz qalxanı. Bu bizim qalxandır. Eyni şeydir amma candan azaldır. Fikir verirsiniz. Ona görə bunu tutaq. Nadı qaldır. 6-ya. Aha işi qalışımı 2 dənə də olsa. Olacaq səviyyəli qalxan. Hə? Vidi də dəyişmir qalxanın. Savunmanı baba tartırır. Neyse bu bildik. Kəs səsini. Diyan, mən zirehi gücləndirmək istəmirəm. Çünki sirli zirehi tapmaq istəyirəm birinci. Boş, bir dənə boş yeri var. Gözdə. Musterheim koruması. Runik dolum sürəsi şans. Can verən bir şey istəyirəm. Ya da ki, koruma verən bir şey. Dolum sürəsini də artırır. Bu, yəni, güclər daha tez-tez yaranır. Ha? Daha doğrusu, daha tez-tez açılır. Evet, bunlar hamısı 2-2 verir. Bu nədir? Yuvarlanma. Bu heç var bizdə. Körlük ve afallama dərəcəsini, direncini 50% artırır. Bunu götürək. Bunu götürək. Biraz parametrelerden qurban verək, ama onu götürək. Deyin niyə? O deyəsən elektrik söhbəti de orada var deyəsən. Elektriki de azaldır. Elektrikin direnişiniz adını artırır yani. Neyse, məncə bu bölümü burada bitirmək lazımdır. Çünki artıq bir saada yaxındır ki, gəzirik burada bu cücələrin dünyasında. Baltasını götürdüyü xiyarın apardıq verdiyi yan görevleri elədik, qəşən söhbətlər topladıq, burada bizi ağlatdılar, yola saldılar və deyəsən xəritəni tam açmamışıq. Ona görə də yəqin ki növbəti bölümdə biraz buraları gəzəcəyik, xəritəni açmaq ümidi ilə əgər xəritə açılırsa və gəlib buradakı bu poxu portal açmalı olacaq ki o nədir o fırtılıq kimi olan şeyi öldürək. Daha doğrusu bankaya qoyaq. Bankaya qoyub şeyə göndərək. Doğuşana. Gördünüz? İndirmeyi geri ata çıxıb yataq kol kanat gələcəyini söylüyor. Sincamın sağı solu belli deyil ama indirmeyi başıboş donacağına bunun yanında ursuna tuzağı ratatuska götürməliyiz. Tuzağı verməliyik. Üçünü toplamışıq hələ üçünü yığmalıyıq. Bora kıvılcımı verir özü hamısında. Yaxşı. Yaxşı heç bir fikrim yoxdur onlar hardadılar. Neysə bu bölümü bitirək burada. Oyun seriyasının sponsoru Kral Games PlayStation oyunları üçün ucuz və sərfəli, ümumiyyətlə, əslində eyni şeydir. Ən əsas da zəmanətli şəkildə oyunlar ala biləcəyiniz online mağaza kralgames.az rəylərdə girə bilərsiniz. Linklər var. Sağ olun, növbəti videoda görüşənədək.